Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün Moskvada Müstəqil Dövlətlər Birliği İqtisadi Şurasının 91-ci iclası keçirildi və iclas Moskvada Xalq Təsərrüfatları Sərgi Mərkəzində yerləşən Kosmos pavilyonunda baş tutdu. Və qeyd edim ki, iclasda Müstəqil Dövlətlər Birliyinə daxil olan ölkələr iştirak etdilər. Azərbaycanı isə İqtisadi Şuranın iclasında Azərbaycan Respublikasının baş nazirinin birinci müavini Yaqub Eyyubov təmsil etdi. İclasda həmçinin Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı səfiri Polad Bülbüloğlu da iştirak etdi. Qeyd edim ki, birlik ölkələrinin nümayəndə heyətlərinin rəhbərləri MDB-yə üzv dövlətlərin iqtisadi əməkdaşlığının müxtəlif sahələrini əhatə edən bir sıra məsələləri müzakirə etdilər və iclas çərçivəsində Müstəqil Dövlətlər Birliyinin Statistika Komitəsi tərəfindən 2020-ci ildə birlik dövlətlərində olan iqtisadi göstəricilər təqdim olundu və bu iqtisadi göstəricilərə epidemioloji durumun təsiri də müzakirə edildi və nəzərinizi çatdırmaq istərdim ki, iclas iştirakçıları 2026-cı ilədək olan dövrdə dövlətlər arasında müxtəlif sahələrdə milli proqramların işlənilib hazırlanmasını və bu proqramların həyata keçirilməsi üçün yol xəritəsində müzakirə etdilər, bir sıra sənədlərə baxıldı və bir sıra sənədlər imzalandı. İclasın gündəliyinə daxil olan məsələlərdən biri isə məhz bu mərkəzdə Moskvanın Xalq Təsərrüfatları Nailiyyətləri sərgisində müstəqil dövlətlər birinə daxil olan dövlətlərin pavilyonlarının açılması məsələsi oldu və qeyd etmək istərdim ki, Azərbaycan pavilyonu artıq bu mərkəzdə fəaliyyət göstərir və qeyd olundu ki, bu il ərzində isə Qazaxıstan, Qırğızstan və Özbəkistan pavilyonları da bu mərkəzdə açılaraq fəaliyyət göstərəcək və bu sərgi satış mərkəzləri Müstəqil Dövlətlər Birliyinin bu il keçiriləcək 30 illik yubileyi çərçivəsində fəal iştirak edəcəklər. Qeyd edim ki, iclasın gündəliyində 14 məsələ baxıldı. Bu məsələlər arasında əlbəttə ki, iqtisadi əməkdaşlıq, energetika məsələləri bərpa olunan enerji də daxil idi və 91-ci Müstəqil Dövlətlər Birliyinin 91-ci İqtisadi Şurasının iclası isə 24 sentyabrda 2021-ci ildə Moskvada keçilməsi qərarı alındı. Realda qalın.